Məni təbrik eləyin. Məni təbrik eləyin. İcazə verirlər yanıma gəlsin, sabahları. Kaş ekspedisiyada zat olmasın. Təbrik edirəm. Müstərdəki yalvar yaxar yola getirdim. Demişəm ki, özü tək gəlsin. Yoxsa hamısı yürüsüb töküləcəklər bura. Bacıları, filanı, nə bilim, macal verməyəcəklər söhbət eləyək. Təbrik edirəm. Çox sağ ol. Sizdən nə təzə xəbər var? Heç. 88, prim? Hə. Pisdir. İstəyirsiniz sizə məzəli əhvalat danışım? Vəzifə sahibləridir. Özlərin də elə aparırlar ki, onları ifşa eləmək mümkün deyil. Elə bil dünyaya dünən gəlmişsən. Ortada dəlil olsun, kimi istəyirsən cinayətə cəlb edə bilərsən. Dəlil yoxdur. Əlində olanla kifayətlənməsindir. Dəlil olacaq. Haçan! O yıl oğlan müqəssir olduğunu tamamilə boynuna alıb. Daneyanın yaxasından. Üstəlik işte başqa dəlillər də var. Başa düşmürəm, sənə daha nə lazımdır? Niyə həmişə öz işini çətin niyə salırsan? Ax, sən nə vaxt düzələcəksən? Canım, biraz ağıllı ol da. Məsləhət görürəm ki, o raportacır, işi də vaxtında təhvil ver. Ağrımayan başını ağrıtma. Yaxşı evə gedəcəksən ya yox? Siz burada niyə dayanmışsınız? Seyfini gözləyirik. Niyə? Öz iş gücünüz yoxdur bəyəm? Qəribə adamlarsınız, vallah. Onun vaxtını artırdınız? Yox! Heç elə şey olar ki, sən gecikməyəsən? Mənim heç xoşuma gəldi. Bu deyil? Ay qız, zəhmət olmasa, onu göstərin. Aha. Yaxşı olar. Özüm. Buyurun. Bağışlayın, sizdən bir şey soruşma olur. Necədir? Bundan yaşlısını tapmayacaq. 45 manatadır, necə bilirsən? Ha? Aldı. Ay qız, bir dəqiqə olar. Görərsən necə bahalı hədiyyələr gətirəcəklər onlara. Heç bizimki də pis deyil. Amma geriyə üstünü yazdıraq. Yadigardır da. Burada taksi tapmayacaq. Gedək. Sən bilən mən mütləq orada olmalıyam. Kişi 3 dəfə zəng eləyib. 2 gündən sonra toyudur. Bəlkə məsləhətləşmək istəyir. Mən nə? Kömək zad lazımdır bəlkə, nə bilmək olar. Taksiyə, tez ol. Əvvəla, ayın 9-da, axşam 8-də sizi inturistə gözləyirəm. Çox sağ ol. Elə buna görə də zəng eləmişdim. İkincisi, istəyirdim mənzil barədə sizə şad xəbər verim. Şahsuvarovla dünən çox yaxşı bir söhbətimiz oldu. Söz verdi mənzil məsələsində kömək eləsin. Bir də dedi ki, başqa məsələlərdə də əlindən gələni əsirgəməyəcək. Hansı məsələlərdir? Hər şeydir. Rütbə, vəzifə. Axır ki. Gör nə vaxtı gözləyirik. Bu nə Teymur, söhbətdir sənsiz biz sənə? neyniyərdik? Çox Biz də sağ ol. bir-birimizə kömək eləməsək. Qızı verməyimiz bəs deyil. Hələ üstəlik şey də verməliyik. Eybi yoxdur. Toy ömürdə bir dəfə olur. Bilirsən Seyfi, sənə açığın deyim. Ümumiyyətlə sənin barəndə onun fikri pis deyil. Ancaq mənə elə gəlir ki, sən adamlarla dil tapa bilmirsən. Tapa bilmir. O ömründə heç vaxt heç kimə bircə kəlmə xoş söz deməyib. Eybi yoxdur, indi daha hər şey qaydasında olacaq. Seyfi, gedək bir anamla da görüşək. Səni tez-tez soruşur, tələbəli illərini yada salaq. Hara tələsirsiniz, ayda ildə bir dəfə görüşürük. Arif sizi maşınla aparar. Çox sağ olun. Sağ ol. Görəsən biz öz uşaqlarımız üçün neyləyə bilərik? Heç bu barədə fikirləşmirsən? Nə barədə?
Uşaqları barədə, böyüyürlər axı. O gün Teymur'un ad günündə ev barədə birinci kim söz saldı? Teymur, necə ki? Heç. Alo? Alo? Gecənin bu vaxtı kimdir belə? Səhv düşüblər. Rafiq Qaşıq 30'dur. Sabahın xeyir. Ay albatın xeyir. Yenə? Yaxşı, axşam götürərsən. Nə oldu? Qardaş oğlunun südü kəsildi? Hansı qardaş oğlu? O da o döşünə süd gələnin. Hə? Salam, Salam. üzr istəyirəm. O özünü necə hiss eləyir? Pis deyil. Zəhmət olmazsa, bir söz desəm ona çatdırarsınız. Nə olar, deyərəm. Xahiş eləyirəm. Deyin ki, biz onun günahsız olduğuna inanırıq. Oğlu da, mən də. Yaxşı deyərəm. Biz pul gizlətməmişik. İnanın, evimizdə heç nə yoxdur. Nə gətirirdi, xərcləyirdik. Sizə inanıram. Oğlunuzdur. Xudahafiz. Çox sağ olun. İşlər necədir? Alo? Yadından çıxmayıb ki, bugün ayın 9'udur. Eşitirsən məni? Hə. Ne olur olsun, bugün istintaqı qutar. Niye susursan? Bugün qurtarıram.